بسم الله الرحمن الرحيم. والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين وبعد. Bu yerə cəmaat arasında xəndək döyüşün olduğu yer deyirlər və bu yerin başqa adı yedli məscidlər deyirlər. Yəni, bunun nə olduğunu inşallah hamısını izah edəcəm. Xəndək döyüşü haqqında öncə bir qısa məlumat verim. Allah Rasulü sallallahu aleyhi və səlləm hicrətin 5-ci ilində eşidir ki, Məkkə müşrikləri böyük bir ordu toplayaraq, ətraf qəbilələri toplayaraq Mədinəyə hücuma hazırlaşır. Bu Allah Rasulü sallallahu aleyhi və səlləm əshabını toplayaraq, bir araya yığaraq onlarla məsləhətləşir Mədinənin müdafiəsi üçün. Bəs biz bu tarixi danışdıqca həmişə tarixdən ibrət çıxartmalıyıq. Mücərrəd bir tarix deyil. İslam tarixini biz danışdığımızda oradan ibrət almalıyıq. Rasulullah sallallahu aleyhi və səlləmin əshabı ilə istişarə eləməsi bizə nəyi öyrədir? Bizə insan həmişə məsləhət etməlidir. Kim olursan ol. İstər işdə patron ol, vəzifə sahib ol, istər ailədə ailə başçısı ol, həmişə insanlarla məsləhət edirlər. Bu, Allah Rasulü sallallahu aleyhi və səlləm bizə bıraqdığı yoldur. Allah təala Quran-ı Kərimdə möminləri vəsf edir, buyurur ki, وَأَمْرُهُمْ شُورَ بَيْنَهُمْ Onlar öz aralarında məşvərət edərlər. Möminlərin sifətlərindəndir. Yəni, bəzi insanlar var, deyir, xeyr ola, mən arvad sözü dinləyim, arvadın fikrini alım. Amma baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkəni Hüdeybiyyə sülhündə sülh bağlayandan sonra sahabələrə deyir, qurbanınızı kəsin, başınızı qırxır. Heç kəs yerinə yetirmir. Peyğəmbər s.ə.v. cəmatı nəyə görə yerinə yetirmir sahabələr? Ki, bəlkə Peyğəmbər s.ə.v. yumşala Məkkəyə gedir, ümrə üçün geçmişdilər. Kafirlər icazə vermədilər Hüdeybiyyədə. Və sülh bağlandı ki, bu il girməyəcəksiniz, gələnlə təkrar gələcəksiniz ümrə üçün. Sülhün şərti idi. O yüzden Resulullah sallallahu aleyhi ve sellem dedi ki, Mekke gitmeden kurbanımızı kesip, başımızı burada kırıp, buradan geri kaydırdı Medine'ye. Sahabelerin de yüreği Mekke istiyor. Buraya kadar gelmiş ki, Mekke'nin 50 kilometreliği. Kayıtmak ağır idi nefislerine. Peygamber sallallahu aleyhi ve sellem emredir, yerine getirmiyor. Sadrına gelir, zövcesine deyir, Ummu Seleme radiyallahu anh'a. Hayat yoldaşına deyir, böyle böyle deyir. Ey Allah'ın Resulü, zövcesi deyir, sen deyir, çık, cemaatin gözünün kabağında kurbanını kes, başını kır, herkesi senin evini edecek. Peygamber sallallahu aleyhi ve sellem hayat yoldaşını, məsləhətini yerinə yetirir və hər kəs də qurbanı kəsir, başını qırxır. Demək, ibrət nədir burada? Peygamber sallallahu aleyhi ve sellem bəşəriyyətin ən xeyirlisi, Adəm övladının seyidi Muhammed sallallahu aleyhi ve sellem, hası ki gecə gündüz ona vəhiy gəlirdi, əshabınla məsləhət edir. Mədinənin müdafiəsi üçün. Və Salman Farisi radiyallahu anh, bilirsiniz ki, Fars idi. Dedi ki, ey Allahın Resulü deyir, bizim Fars dövlətində, Sasani dövlətində şəhərlərin müdafiəsi üçün xəndək qazardıq. Yəni, bu, ərəblərin bilmədiyi bir üslubu idi. Xəndək qazmaq ərəblərin bilmədiyi bir üslubu idi. Deyir ki, biz şəhərin müdafiəsi üçün xəndək qazırdıq. Bu, Allah Rasulü sallallahu aleyhi və sələm onun məsləhətini qəbul edir. Və Mədinənin açıq tərəfinə xəndək qazmağı əmr edir. Mədinənin açıq tərəfi haraydı? Mədinə dediyim, biz Qaftabuzada dedik ki, Rasulullah sallallahu aleyhi və sələm indiki məscidi, bir də məscidin həyəti. O qədər olan bir ərazi idi Mədinə. Bu dağ artıq Mədinənin çölü idi. Bu olduğumuz yer Mədinənin qərb tərəfidir. Bu olduğumuz yerdə xəndəyə gərək yox idi. Nə üçün gərək yox idi? Bir dağ var. Yəni kafirlərin zaten bu dağı aşaraq Mədinə getməsi imkansızdır. İkinci, bu avtobuslar duran yolda, bu yolda bir vadi olub. Vadinin adı Butxan Vadisi olub. Üçüncü, bu evləri gördüyünüz yerdə bura qərb harrası denir. Harra nə deməkdir? Bu vulkandan sonraki Qaradaşda, Məkkə yolunda gördünüz, Qaradaşlar. Bax, bu yer eləncə olub hər yer. Yəni, orada da atlıların gəlməsi mümkün deyildi. Yəni, üç dənə səd var idi, üç dənə maniyə var idi. Burada ona görə xəndəyə gərək yox idi. Mədinənin cənub tərəfi, qiblə tərəfi, gördünüz xurma bağçaları. Bir də orada Yahudi qəbilələri var idi. Bənu Nadir, Bənu Qureyza qəbiləsi var idi ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmlə onlar arasında anlaşma var idi. Ki, oradan kafirləri siz Mədinəyə soxmayacaqsınız. Döyüş olarsa xəyanət etməyəcək. Baxmayaraq ki, xəndək döyüşündə onlar xəyanət elədilər. Oradan da nəsə bir xəndək qazmağa gərək yox idi. Mədinənin şərif tərəfi, o tərəfdə eyni ilə bura kimi vulkandan sonra olan qara daşlar idi. Yəni, oradan da atlıların gəlməsi, ordunun gəlməsi imkansız idi. Mədinənin tək açıq tərəfi var idi, o da Mədinənin şimal tərəfi, Uhud tərəfi. O yüzden bugün gördünüz ki, kafirlər oraya gəldilər, Məkkədən, cənubdan gəldilər, Mədinəni dolanaraq Uhuda gəlirlər. Düzdür mü? Eynisi ilə Xəndək Uhuddan gələcəyini Rasulullah s.ə.v. bilirdi.
Və elə bir ki, mədənin ortadadır, bu qərb vulkanizoradır, bu da şərq. Bu ikisinin arasına, mədənin şimalına xəndək qazılır. Uhuda paralel şəkildə, Uhuddan iç tərəfdə, Uhuda paralel şəkildə Rasulullah sallallahu aleyhi ve sellem xəndək qazmağı əmr edir. Və müsəlmanların sayı 3000 nəfər olur. Bu döyüşdür, müsəlmanların sayı 3000 nəfər olur. Və Rasulullah sallallahu aleyhi ve sellem də onlarla bərabər işləyir. Uzunluğu 2500 metrə olan, eni 4 metr yarım, dərinliyi də 3 metrdən 5 metrə qədər dəyişən bir əzəmətli bir xəndək qazırlar. Və bu xəndəyi neçə günə bitirirlər? 6 günə bitirirlər. Onu bunlara vadar edən nə idi? İman gücüydü, Allah sevgisiydi, Peyğəmbər sallallahu aleyhi ve sellem olan sevgiydi. Və bunu hansı şəraitdə elədilər? Heç bir texnikan olmadığı. Üstəlik də sahabələrin o dövrdə maddi durumunun çox aşağı olduğu bir dövr idi. Yemək tapmırdılar. Və sahabələr işləyərkən aclıqdan qarınlarına daş bağlamışdılar. Aclıqdan qarınlarına daş bağlayıb o şəkildə işləyirdilər. Yemək yox idi. Rasulullah sallallahu aleyhi ve sellem də onlarla bərabər işləyirdi. Mən Allahın rəsuluyam, bunlar işləsin, mən əmr verim. Xeyr, bu da bizə nəyi öyrədir? Təvazökar olmağı öyrədir. Özünü insanlardan seçmə. Kiminsə üstüsənsə, əmr verərək insanları insanlarla qul kimi müamilə eləmə. İnsanlarla, əlinin altında olanlarla da belə müsəlman qardaşların özünə etdiyi müamiləni elə. Peyğəmbər sallallahu aleyhi ve sellem onlarla bərabər işləyirdi. Və sahabələrdən biri Allah Rəsulü sallallahu aleyhi ve sellem qarşısına keçir. Aclıqdan artıq taqəti qalmayıb, dözə bilmir. Və paltarını yuxarı qaldırır. Deyir, ya Rasulallah. Yəni, deyə bilmir ki, acam, taqəti yoxdur. Yalnız qarınına daş bağladığını göstərir. Halını göstərir. Peyğəmbər sallallahu aleyhi ve sellem onun halını görür, eynisini eləyir. Və özü iki daş bağladığını göstərir. Peyğəmbər sallallahu aleyhi ve sellem, Allahın peyğəmbəri. Deməli, burada nə ibrət alırıq? İnsanların xeyirli olması, üstün olması var dövlətlə deyil. Yəni, bəzi insanların beynində belə şey var da, yəni, o doğru adamsa niyə çoxlu pulu yoxdur? Yəni, ölçü vahidi Allah yanında üstünlük nə iləndir? Təqva, imanlandır. Pulla var dövlətlə deyil. Cabir radiyallahu anhu deyir ki, mən bu mənzərəni gördüm, çox təsirləndim. Cabir ibn Abdillah el-Bəcəli radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi ve sellem fəzilətli sahabələrindən, və deyir ki, bu mövqi, bu hadisə mənə çox təsir elədi. Onun evi yaxın olur bura. Xəndək qazılan yerə çox yaxın olur. Həmən deyir ki, evimə gəldim. Həyat yoldaşıma dedim ki, Allah Rasulü sallallahu aleyhi ve sellem və onun sahabələri bu şəkildə gördü. Onlara verməyə nəyimiz var? Və zövcəm dedi ki, evdə bir quzudan başqa heç nə yoxdur. Bir dənə quzu var. Və bu hədisi Cabir radiyallahu anh özü rəvayət edir. Dedim ki, həmən quzunu kəs, qazana qoy, bişir. Gedim Allah Rasulü sallallahu aleyhi ve sellem və bir neçə sahabəni də yanıma alım. Gəlim inşallah günorta yeməyini yesinlər. Və Allah Rasulü, baxın, sahabənin mövqeyinə baxın. Demir ki, yaxşı, bu quzunu bu gün yeyərsən, sabah nə yeyəcəm? O bir gün nə yeyəcəm? Amma biz nəyi fikirləşirik? Bir illik azuqa var, ondan sonra amma qonşun günortaya yeməyi yemək tapmır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qonşusu ac, özü tox gecələyən bizdən deyil. Müsəlmanların halına yanmaq budur. O yüzden onlar xeyirli insanlar idi, sahabələr. Bu ənsarlar xeyirli insanlar idi. Allah Teala Qur'an-ı Kerim'de ənsarların vəsfi haqqında buyurur ki, وَيُؤْثِرُونَ عَلَى أَنْفُسِهِمْ وَلَوْ كَانَ بِهِمْ خَصَاصًا. Onlar özlerinin ehtiyacı olduğu halda Müslüman kardeşlerini özlerinden üstün tuturlar. Yani özlerinin o şeye, dünya malına ihtiyaçları olduğu halde onu Müslüman kardeşlerinden bölüşürler. Ellerinde olanı son yemeğini Müslüman kardeşlerine verir. Bakın hemşinin zövcesine bakın. Yani bazı kadınlar var. Eve konak, niye konak getirirsin eve? İtiraz yok idi. Aksine onlar konak gelince sevinirdiler. Demirdi ki, erine demedi ki, son yemeğimizi, şahımın ruzisini niye paylayırsan cemaata? Ərin itayət məsələsi var idi. Ərin sözün qabana söz deməmək var idi. Sahabə qadınların vəsfi idi bu. Və Rasulullah sallallahu aleyhi ve sellem burada olduğu vaxtı Cabir radiyallahu anh gəlir, təkrar. Gəlir pısıltı ilə Allah Rasulü sallallahu aleyhi ve sellem qulağına deyir ki, ey Allahın Rasulü, zövcəm bir quzu kəsib,
qazana qoyub bişirib, bir neçə səhabəni yanına al, gedək yemək. Rasulullah sallallahu aleyhi ve sellem ayağa qalxıb deyir, ey Xandəy əhli, Cabir sizi evinə dəvət edir. Neçə nəfər idi sayı? 3000. Bir quzuya. Baxın, Cabir radiyallahu anh deyir ki, qorxudan ayaqlarım büdrədi. Və zənn elədim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem mənim dediyimi eşitmədi. Amma ibrət alacaq nöqtə baxın budur. Cabir radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve selleme təkrar etiraz etmədi. Ya Resulallah, mən onları deyil, səni çağırdım deyə etiraz etmədi. Təkrar sözü söyləmədi. Allah Resulü sallallahu aleyhi ve sellem olan ədəbə baxın. Onunla davranışa baxın. Resulullah sallallahu aleyhi ve sellemin sözü üzərində söz söylənilməz. Onun hədisi gəldisə, eşitdi, itaət etdik deməmiz lazımdır. Eşitdi, itaət elədi. Allah Resulü sallallahu aleyhi ve sellem çünki havadan danışmır. وَمَا يَنْتِقُ عَنِ الْهَوَا اِنْ هُوَا اِلَّا وَحِيٌّ يُحَى O danışdığına havadan danışmaz, danışdığına açıqsa bir vəhidir. Ama bugünkü günümüzdə bəzi insanlar hədis-i şərif deyirsən, deyir, xeyr, mən bu hədisi qəbul eləmirəm. Niyə? Bizim nəfsinin imamı belə demir. Bizim məzhəbdə belə deyil. Bizim şeyximiz belə demir. Sən kimsən, sənin şeyxin kimdir? Mən sənə Allah Rasulunun hədisini deyirəm, hansı haqqla sən onu rədd edirsən? Əhl-i sünnətin imamlarından olan İmam Malik ibn Ənəs rahimahullah deyir ki, hər bir kəsin sözü qəbul oluna da bilər, rədd oluna da bilər. Sənin, mənim hər kəsin qəbul edə də bilərsən, etməyə də bilərsən. Yalnız bu qəbrin sahibindən başqa, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem sözündən başqa, onun sözü rədd olunmaz, yalnız qəbul olunması gerekir. Baxın, sahabə Peyğəmbər sallallahu aleyhi ve sellem sözlərinə söz söyləmədi. 3000 nəfəri alır, Cabirin evinə gəlir. Cabir radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem mənə deyir ki, get, zövcənə deyir ki, mən gələnə qədər qazanı odun üstündən almasın, mən gəlib indirəcəm. Və gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem mübarək əli ilə qazanı götürür, yerə qoyur, deyir, ey Cabir, 10 nəfəri içəri al. Yalnız 10 nəfər. 10 nəfər girir, Peyğəmbər sallallahu aleyhi ve sellem öz əli ilə 10 nəfərə yemək çəkir, qoyur, deyir, o biri 10 nəfər gəlsin. Və bu şəkildə 3000 nəfər hamısı yiyir və Cabir radiyallahu anh deyir ki, Resulullah sallallahu aleyhi ve sellem deyir ki, ey Cabir, kim qaldı? Dedim, ey Allahın Resulü, sən və mən qaldım. Və deyir, yemək hələ qazandan azalmamışdır. Və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin möcüzələrindəndir. Onun peyğəmbərliyinin haqq olmasının işarətlərindəndir. Və eyni zamanda Peyğəmbər sallallahu aleyhi ve sellemlə təbərrükün icazəli olmasına dəlillərdəndir. Və həmçinin ittibanın bərəkətidir. Peyğəmbər sallallahu aleyhi ve sellemə uymağın bərəkətidir. Allah Resulü sallallahu aleyhi ve sellemə o, onun sözü qarşısında söz söyləmədi deyə Allah da onun evinə elə bir bərəkət nəsib elədi. Və sonra sahabələr qayıdırlar və Xəndək qazmağa davam edirlər. Və Xəndəkdə olan önəmli hadisələrdən biri də nə olur? Sahabələrin qarşısına böyük bir qayaq parçası çıxır Xəndək qazarkən. Onu qırmağa heç kəsin gücü çatmır. Və onlar Allah Rəsulü sallallahu aleyhi ve sellemlə kömək istəyirlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem külüncü əlinə alaraq gəlir, Bismillah, Allah-u Ekber deyə vurur və ilk vuruşunda deyir ki, Bizansın saraylarını görürəm, Rumun saraylarını görürəm. İkinci vuruşunda deyir ki, Kisra'nın, yəni İran saraylarını görürəm, Sasanilərin saraylarını görürəm. Üçüncü vuruşunda deyir ki, Yəmənin saraylarını görürəm. O zamanın ən böyük, ən hegemon dövlətlərinin fətih müjdəsini verir. Ki siz o dövlətləri fətih edəcəksiniz. Hansı halda o müjdəni verir? Müsəlmanların qorxu halında. Üzərlərinə böyük orda yeriyir. Sayları az, aclıq. Bu halda onlara ən böyük dövlətlərin müjdəsini verir. Sahabələrdən kimsə etiraz elədim ki, Ya Rasulullah, halımız nə, sən bizə haranın müjdəsini versin? Etiraz eləyən oldu mu? Xeyr. Bu da kimlərə cavabdır? Bugünkü günü Allah Resulü sallallahu aleyhi ve sellemin hədislərini ağlı ilə rədd eləyənlərə cavabdır. Quranilər ki var, deyir ki, biz bu hədisi qəbul edə bilirik. Niyə? Bizim ağlımız bu almır. Çünki sənin ağlın naqisdir. Ona görə almır. Ağıldan kəmsən. Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini ağlına görə rədd eləyir. Amma sahabələr kimsə ağlına görə rədd eləmədi. Hər kəs eşitdi, itaət elədik dedi. Və elə də o sahabələrin sağlığında artıq Osman radiyallahu dövründə Bizans imperiyası fəth olundu, Yəmən fəth olundu, Sasanilər fəth olundu, Bizansın bir hissəsi fəth olundu. Sahabələrin sağlığında bu baş verdi. Ondan sonraki əsrlərdə deyil. Və Xəndək savaşı belə başlayır ki, ilk kəs kafirlər gəlir, Uhud dağını bir gün gördünüz, Uhudda qərargah tuturlar. Biz dedik axırı, Xəndək Uhudun iç tərəfində olur.
Uğurda qərargah tuturlar, çadırlarını orada qururlar, 10 min nəfəri bir orduya gəlirlər. Və qarşılarında əzəmətli bir xəndək görürlər. Və xəndəyə keçməyə gücləri çatmır. Və sahabələr, onlar bir neçə dəfə mühavilə edir, bir şey gücləri çatmır. Amma döyüşün bir üslubu var ərəblərdə, ilk kəs meydana bir nəfər çıxardı və qarşılarına bir nəfər gəldilər. Ondan savaşardı və müharibə ondan sonra başlayır. Necə ki, qardaşımız az öncə izah edildi orada. Burada məhzəllərin, kafirlərin, müşriklərin böyük bir sərkərdəsi var idi, pəhlivanı var idi. Ömrü boyu yenilməmiş bir Amr adında bir pəhlivan var idi. Və meydana atılır, həyatında onu yenən insan olmamışdır. Deyir ki, ey Muhammed, mənim qarşıma birini çıxartdır. Əli radiyallahu anh deyir ki, ya Rasulallah, izin ver. Onun qarşısında Əli radiyallahu anh çıxır. O da əlini tanıyırdı, əlinin atasınla yoldaşlığı var idi. Deyir ki, gənc bir oğlan çıxır bunun qabağına. Bunu özünə təhqir sayır. Ki, belə bir uşağı mənim qabağıma çıxardıblar. Deyir, səndən başqasını tapmadılar mı? Mənim qarşıma çıxardıblar. O qədər təkəbbürlü olur. Və Əli radiyallahu anh onu bir zərbədə göndərir o dünyaya. Və bundan sonra bir növ kafirlərin ən böyük sərkərdəsi, ən böyük pəhləvanı öldürülür, bir növ onların qəlbinə qorxu düşür. Və xəndək, yəni xəndəkdə əslində bir savaş baş verir. Yəni, sadəcə onlar xəndəyə keçmək üçün dəfələrlə çalışırlar, amma gücləri yetmir. Müsəlmanlar oxla müdafiə edirlər xəndəyi. Və sonda, bir gün zöhr namazından sonra şiddətli şəkildə hücuma keçirlər və müsəlmanlar da xəndəyin müdafiəsində qalırlar. Bu hücum məğribə qədər davam edir. Və bu yüzdən də müsəlmanlar əsr namazını qıla bilmirlər. Əsr namazı qəzaya qalır. Üzürlü səbəbə görə. Axşam namazından sonra Peyğəmbər s.ə.v. əmr edir ki, birinci əsr namazını qəza edin, sonra axşam namazını qılın. Və orada Allah Rəsulü sallallahu aleyhi və səlləm onlara bəddua edir. Deyir, Allahım, onların evlərini və qəbirlərini ateşlə yandır. Onlar bizi əsr namazından illədilər. Rasulullah sallallahu aleyhi və səlləm heç bir yerdə kafirlərə bu şəkildə bəddua etməyib. Tək şiddətli bəddua illədiyi yer aradı Xəndəkdə. Bu şəkildə sərt dua yalnız Xəndəkdə edib. Nə üçün etdi? Bizimlə savaşdılar deyə mi? Xeyr, bizi namazdan illədilər. Namazı qıla bilmədik deyə. Bu da bizə nəyi anladır? Namazın əzəmətini, namazın böyüklüyünü. Peyğəmbər sallallahu aleyhi ve sellem deyirdi ki, gözümün nuru namaza edildi. Namaza gözünün nuru deyirdi. Allah Resulü sallallahu aleyhi ve sellem Bilal'a deyirdi ki, ey Bilal, bizi namazla rahatlandır. Yəni, azın ver, namazda rahatlıq tapar. Amma biz nə deyirik imamlarımıza? Tez qıl, namazdan rahatlandır. Tez qıl, gedək evdə futbol gözləyir bizə. Və yaxud məsələn, başqa işlərimiz var. Hansı imam tez qılarsa onu çox sevirik. Amma sahabələr elə deyildi. Onlar namazda rahatlıq tapardılar. Və quldan qiyamət günü ən birinci soruşulan əməl namaz olacaq. Ondan namaz qəbul olarsa digər əməlləri qəbul olacaq. Namaz qəbul olmasa digər əməlləri də onun üzünə çırpılacaq. Namazın əzəməti də bu. Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşulanda ki, ən üstün əməl hansıdır? Bir vaxtında qılınan namaz. Və namaz heç vaxtı qazaya buraxılmaz. Namazı bilərəkdən qazaya buraxmaq olmaz. Və böyük günahlardandır. Və Xəndəkdə olan önəmli bir hadisələrdən biri də Xəndək günlərində Qureyza, Bəni Qureyzanın Yahudi qəbiləsinin müsəlmanlara xəyanət etməsi olur. Müşriklərlə anlaşma edirlər ki, kafirlərin Bəni Qureyza tərəfdən Mədinənin içərisinə girməsinə, müsəlmanlara arxadan hücum etməsinə icazə verirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu biləndə bir neçə sahabəni göndərir və onların arasını vururlar. Və bu da müharibədə icazəlidir. Yəni yalan danışmağın üç yeri var, onlardan biri də müharibədədir. Yəni kafirlərin arasını vurmaq üçün, onları aldatmaq üçün. Çünki hərb hilədən ibarətdir. Hərb hilədən ibarətdir, hədisdir bu. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, hərb hilədir. Və bu, amma artıq xəyanət baş vermişdi. Düzdür, kafirlər oradan girmədilər. Araları dəydi. Amma artıq onlar xəyanət etdilər. Və Xəndək günlərinin sonunda Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə gəlir ki, Fəth məscidində
3 gün dua etdi. Birinci günü, ikinci və üçüncü günü. Və üçüncü günü zöhr və əsr arası Allah Taala onun duasını qəbul etdi. Kafirlərə qarşı bədua eləyir. Fəth məsidi deyilən yerdə həmən budur. Sonradan tikilibdə onun yerində. Və 3 gün dua eləyir və Cabir Radiyalan deyir ki, mənə də bir sıxıntı üz verdikdə həftənin 3-cü günü zöhrlə əsr arası dua edərəm və duam qəbul olar. Yəni, duanın qəbul olmasını səhabə yerə bağlamadı, zamana bağladı. Ona görə həftənin 3-cü günü zöhr namazından əsr namazının arası duaların qəbul olan vaxtıdır. Və Allah Taala onların üzərinə şiddətli bir külək göndərir və kafirlərin bütün çadırlarını darmadağın edir. Onlar məğlub şəkildə qayıdırlar. Qayıdandan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm dəbilqəsini çıxartmaq istədikdə Cəbrail əleyhissalam gəlir. Deyir, ey Muhammed, mələklər silahlarını yerə qoymadı, siz niyə qoyursunuz? Məni Qureyzə xəyanət elədi. Və burada bu döyüşdə Xəndəkdə 6 nəfər müsəlmanlardan şəhid olur. 3 nəfər də kafirlərdən öldürülür. O şəhid olanlardan biri də Sa'd ibn Muaz radiyallahu anhudur. Mədinənin ağalarından, Mədinədə yaşayan müsəlmanların başçılarından olur. O yaralanır, ondan bir neçə Xəndəkdən bir neçə gün sonra vəfat edir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm Cəbrail əleyhissalamın bu sözü üzərinə insanlara deyir, hər kəs namazı, əsr namazını Bəni Qureyzədə qılsın. Yəni, təcili Bəni Qureyzəni mühasirəyə gedirik. Gedirlər, mühasirəyə alırlar. Bəni Qureyzə axırı görür ki, bir çıxış yolu yoxdur, təslim olmağa razı olurlar, amma deyilə bir şərtlə. Bizim haqqımızda hökmü Muhammed verməyəcək. Sa'd ibn Muaz verəcək. Çünki İslamdan qabaq Sa'd-ın onların arasında dostluq əlaqələri var idi. O əlaqə üzündən deyir ki, Sa'd bizim haqqımızda hökmü Sa'd versin. Və Sa'd radiyallahu anh, Bəni Qureyzənin mühasirəsində iştirak edilmir, yaralı olduğu üçün evində olur. Peyğəmbər sallallahu əleyhi və səlləm razı olur deyir, tamam, Sa'd versin. Və Sa'd-ın yanına adam göndərirlər ki, belə bir hadisə baş verib, sən hökm verməlisən Bəni Qureyzənin hökmünü, o yahudilərin hökmünü sən verməlisən. Və Sa'd radiyallahu anh deyir ki, bütün əli qılınc tutan kişilər öldürülsün, uşaq və qadınlar da əsir götürülsün. Peyğəmbər sallallahu əleyhi və səlləm bu söz üzərində deyir ki, ey Sa'd deyir, 7 qat səmanın üzərində olan Allahın hökmü ilə hökm verdin. Allahın istədiyi bir hökmü verdin onlar barədə. Bu xəyanətin cəzası yalnız bu idi. Və onların hamısı kişiləri öldürülür və qadın və uşaqları da əsir götürülür. Və ondan bir neçə gün sonra Sa'd radiyallahu anh vəfat edir, Bəqi qəbristanlığında dəfn olunur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Sa'd'in ölümünə Rəhmanın əşi titrədi. Rəhmanın əşi titrəyən sahabə Sa'd ibn Muaz radiyallahu anh olur. Və Xəndək döyüşü bu şəkildə tamamlanır. Və Xəndək döyüşündən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem 6 il yaşayıb, 6 ildə bir dəfə də buraya ziyarətə gəlməyib. O yüzden biz yolda da ziyarət yerlərindən deyil. Buraya yalnız tarixi bir yerdir. Tarixi olduğu üçün biz bura gəldik, yəni ziyarət məqsədi ilə, ibadət məqsədi ilə gəlmədik. Bunu yolda da biz izah elədik. Yəni, Mədənədə çünki dedik ki, ziyarət olması yerlər 4 yerdir. Peyğəmbər s.ə.v. məscidi, Quba məscidi, Bəqi qəbirsanlığı, bir də Uhud qəbirsanlığı, Uhud şəhidliyi. Bu 4 yerdir, onları da əlhamdülillah ziyarət etmişik. Bura isə tarixi bir yerdir, tarixi anlatmaq üçün gəldik. Peyğəmbər s.ə.v. dediyimiz kimi buranı ziyarət etməyib. Və Xəndəyin, gələ Xəndəyin var olmamasına, Xəndək zaman zaman artıq dəf örtülür. Hicri 700-cü ildə, yəni 700 bundan əvvəl artıq Xəndək tam qapanmışdı. Heç bir əsər əlamət Xəndəkdən qalmamışdı. Yəni Xəndəyin hal-hazırda yeri qalsaydı, aparıb göstərərdi, artıq qalmayıb orada bir şey. O ki, qaldı bura 7 məscidlər deyilir. Nə üçün 7 məscidlər deyilir? Allah Rasulü sallallahu aleyhi ve sellem burada heç bir məscid tikməyib. Sonrakı əsrlərdə sahabələr dönəmində də yox. Tabiinlərdən sonrakı dönəmlərdə ilk dəfə burada fəth məscidi tikilir. Yuxarıda görülən fəth məscidi tikilir. Tabiinlərin son dönəmində tikilir. Ki Peyğəmbər sallallahu əleyhi və səlləmin dua elədiyi yer deyə. Sonrakı əsrlərdə isə hər sahabənin adına bir məscid tikirlər. Buranın ilk adı 3 məscidlər olur. Sonra 4 məscidlər deyiblər. Sonra 6 məscidlər, sonra da 7 məscidlər deyiblər. Burada tikilən məscidlərin sayı 6-ya çatıb, 7 belə olmuyor. Amma yenə də az olaraq 7 məscid deyiblər. Hansı məscidlərdir? Bu 1. Fəth məscidi 1. Bu arxanızda olan Salman Farisi məscididir. Bu 2. Bu öndə qarşıda da məscid var orada. Avtobusun qabağında. Ha, o da Ömər radiyallahu anh məscididir. Bir də arxada, bu, inşallah avtobusun yanında yerində göstərəcəm.
Əli radiyallahu anh məscidi. 4 dənə məscid hal-hazırda var. 5-ci məscid bu svetoforun yerində olub, Əbubəkr radiyallahu anh məscidi, onun adına tikilmiş məscid. 6-cı məsciddə bu məscidin yerində olub, Sədinə Vaqqas radiyallahu anh məscidi. Burada 6 dənə məscid olub. 7-ci məscidi də bəziləri deyir ki, Məscid-i Raya var, Raya məscidi. Hası ki, Xəndəyin yanında idi. Peyğəmbər sallallahu əleyhi və səlləm orada qərargahı var idi. Çadırını orada qurmuşdu. Orada sonra da məscid tikilib. 7-ci məscidində o məscid olduğunu deyirlər. O bu da qısa məscidlər haqqında məlumat, amma məscidlərin bilirsiniz şəriətdə bir məscid yanında ikinci məscid tikmək yasaqdır, olmaz. Bu şəkildə yax tikilməsi özü əməlin bir bidət olmasına dəlildir. Amma tarixi əsər olaraq saxlayıblar. Amma hamısı hal-hazırda bağlıdır. Namaz qılmaq istəyən, namazın vaxtı yetişəndə kimsə namaza gəlmək istəyirsə, böyük məscid tikilib bir dənə, kim istəyir orada qılır. Yəni, bu məscidlərin hamısı açmağa gərək yoxdur. Allah təala istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin. Allah təala bizləri haqqı müvəffəq eləsin. Subhanakallahumma bihamdik. Əşhədən lə iləhə illə əntə, əstəğfirukə və etubu ilə.